Qondarmaq cinayətkar xunta rejimi Azərbaycanın işğal edilmiş ərazilərində erməni icmasını əsarət altında saxlayır və azərbaycanlıların geri dönməsini əngəlləmək məqsədi ilə işğalın nəticələrini legitimləşdirmək üçün müxtəlif təxribatlara əl atır. Azərbaycanın Dağlı Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyində keçirilən tədbirdə bu fikir səsləndirilib. Ermənilər Azərbaycanın ayrılmaz hissəsi olan Dağlı Qarabağda qondarma seçkilər keçirir və bir-iki nəfər deputatı, hansısa xarici ölkənin nümayəndəsi ora dəvət edirlər. Bu isə təxribatdır. Azərbaycanın Dağlı Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyinin sədri Tural Gəncəliyev beynəlxalq təşkilatlara çağırış edərək belə dedi. Onun sözlərinə görə erməni qəsbkarları beynəlxalq təşkilatların nümayəndələrinin Dağlı Qarabağa səfərini şouya çevirirlər. Biz bununla bağlı bəyanat yayaraq bu seçkilərin hüquqi əsasının olmadığını bildirdik. Biz oradan qovulmuş azərbaycanlılar öz torpaqlarından kənarda qaldığımız təqdirdə, həmin yerlərə sahibləri olan insanlar kimi kənarda qaldığımız bir təqdirdə hansı yerli özünü idarə etmə orqanlarına seçkilərdən söhbət gedə bilər. Bu hamısı farsdır, hamısı şoudur və beynəlxalq təşkilatlar da bunu tanımır. Və öz erməni qəsbkarları, işğalçıları yalnız özləri özlərini aldatmaqla məşğuldurlar. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev, ATƏT-in Minsk qrupu həmsədrlərinin Azərbaycanın işğal altında olan torpaqları ilə bağlı qətiyyətli mövqe nümayiş etdirmələrinin vacibliyini vurguladı. Onun sözlərinə görə bu təxribata son qoyulmalıdır. Komitə sədri məcburi köçkünlərin yeni mənzillərə köçürülməsi məsələsinə də toxundu. Qeyd etdi ki, ilin sonuna dək 6000 məcburi köçkün yeni mənzillə təmin olunacaq. Möhtərəm cənab prezidentin tapşırıqlarına uyğun olaraq, tapşırıq və tövsiyələrinə uyğun olaraq özəl sektor tərəfindən hal-hazırda hazır olan açılışa hazır olan Qovul Park 2 qəsəbəsi varımızdır. Yaxın günlərdə açılış gözlənilir. Artıq komitə tərəfindən köçürülən yataqxanalar və yaxud məktəblər, bağçalar bizim üçün bəllidir. Dərhal köçürmə prosesi başlayacaq və qısa müddətdə qurtaracaq. 1300 aylıqca. Yeri gəlmişkən, Azərbaycanın Dağlı Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyində Dağlı Qarabağdan olan və bu il ali məktəblərə qəbul imtihanlarında yüksək bal toplayan gənclərlə görüş oldu. Azərbaycan həqiqətlərinin çatdırılması üçün gənclərin sosial şəbəkədə fəallığının vacibliyinə danışıldı. Almaz Mahmud, Atababa Vəliyev, Xəbərlər.